Bütün aziz müminleri, mümineleri, İslami kimliği olan herkesi salamlayıram. Sizleri böyle bir nurani, mübarek tedbirdə görmekten çok memnunum. Biz bura yığışmamızın səbəbini herkes bilir. Artık neçə həftədir ki, bəşəriyyətin yaranma səbəbi olan, bəşəriyyətin mövcudiyyət fəlsəfəsi olan və bütün varlıq aləminin ona xatir yaradılmasının əsas səbəbi və amili olan bir insanı bütün peyğəmbərlərin nəhayət etibarilə hamısının Allah tərəfindən getirdiyi o missiyanı tamamlamaq üçün Allah Teala'nın bəşəriyyətə, Allah Teala'nın insanlara son olarak ta qiyamət gününə qədər necə yaşamanı və bütün məsələlərini çatdırmaq üçün göndərilən biz əziz Peyğəmbərimizə qarşı son həftələrdə çox rəzil, çox eybəcər, qeyri-insani hadisələr, hərəkətlər baş vermişdi. Və biz devam olarak Dini İtiqad və Vicdan Azadlıqları Müdafiə Mərkəzi olarak özümüzə borc bildik. Bu mövzu ilə bağlı bir gün burada bir konferans keçirdik və əslində bu baş verənlərin bir adı var bizim nəzərimizdə. 11 sentyabr olaylarından sonra müsəlman dünyasına qarşı, İslam'a qarşı, bizim inancımıza qarşı, bizim dəyərlərimizə qarşı, bizim Peyğəmbərimizə qarşı, Quranımıza qarşı baş verənlərin bir adı var, bu mənəvi terrordur. Bugün dünyada terrordan çox danışılır. Terror pisdir, ən murdar əməldir, ən eybəcər əməldir. Terrorun dini və milliyyəti olmur, bunu hər birimiz yaxşı bilirik. Amma dün dünyada danışılmayan və üstündən keçilən daha böyük bir cinayet var və o 1 milyarddan çox, 1 milyard yarıma qədər insanın bəzi rəqəmlərə görə ondan da çox ümumiyyətlə hər bir vicdanlı insanın ruhiyyəsinə, vicdanına, namusuna, qeyrətinə yönələn bir terrordur. Bu mənəvi terrordur. Bu insanların ürəklərini ağrıdan, insanların ən belə demək olarsa ən incə hisslərinə toxunan bir hadisədir. Və biz hesab edirik ki, bu terror fiziki terrordan da qat-qat ağırdır. Qat-qat böyük cinayətdir. Qat-qat hər mənada bunun cəzası da, bunun məsuliyyəti də daha ağırdır əslində. Burada olan əyləşən hər kəs yaxşı bilir ki, İslamofobiya dünyada artmaqdadır. İslamla düşmənçilik, İslam'a qarşı qeyri-adekvat münasibət, inancımıza qarşı qeyri-adekvat rəftar günü-gündən artmaqdadır. Çox səbəbləri var bunun. Və bu əsas səbəblərdən biri budur ki, İslam, müsəlmançılıq bugün dünyanın ən önəmli paytaxtlarında artıq zuhur tapmaqdadır. Statistik rəqəmlər onu göstərir ki, 2020-ci il üçün bəlli bir rəqəmə çatacaq, 2030 üçün bəlli bir rəqəmə çatacaq, 2040 və 2050 üçün müsəlmanlar və İslam bugünkü Avropa üçün və Amerika üçün ikinci, üçüncü məsələ deyil, ən əsas həm əhali baxımından, həm dünya görüşü baxımından ən ciddi məsələyə çevriləcək. Burada bir paranoya, belə demək olarsa adlandırma olar bunu. Bir belə bir bahime var, qorxu var, bizlər azalırıq, bizlər yox oluruq, bunlar artırlar. O azalmanın, yox olmanın da ən əsas səbəbləri budur ki, Allahdan uzaq düşüblər, ailə institutu dağılır, insanların necə yaşamasında ifratlara və təfritlərə gediblər. Bəli, ailə institutu dağılanda, bəli, övlad yerinə, övladlar yerinə itki saxlayanda toplum atmayacaq, yox olacaq. Və nə də olur, təbii ki. Yəni, əsas o vahimənin kökündə dayanan məsələlərdən biri budur.
İkinci ciddi sebeplerden biri budur ki, Müslüman toplumu cavandı. Müslüman əhalisi cavandı. Müslüman ölkələrində əhalinin çoxluğu cavanlardı. Daha çox hərəkətlədilər, daha çox pasiyalardılar, daha çox hərəkət verici potensialları var, axtarışladılar və həyatlarında qurucu potensialları daha çoxdur. Bunlar da bir gerçəklikdir və bu kimi amilləri də çox sadalaya bilərik. Amma nə baş verir? Bu baş verir ki, Danimarka o məşhur karikaturalar olaraq olayları oldu. Bütün dünya deydi bir-birinə və bir, bunun nə boyda böyük qəbahət olması aydın oldu insanlar. Üstündən keçildi, ardınca başqa yenə də çox yanlış hərəkətlər. Bunların təbii ki, kökü və lap belə başlanğıcı Salman Rushdie, Allah lənət eləsin, o başlanğıcında olan ilk testlər idi, ilk eksperimentlər idi müsəlman dünyası üçün. Ardınca bu Danimarkada karikaturlar olayları oldu. Ardınca o Quran yandırmalar məsələsi oldu ki, hamı yaxşı bilir bu məsələləri. Və bu il görsənir, son illərdə dünyada İslamın oyanışından irəli gələn, İslamın ayılmasından irəli gələn, müsəlman toplumlarının özünə qayıdışından irəli gələn görünür çox qıcıq əmələ gəlib. Və bu il artıq daha, belə demək olarsa, hazırlıqlı bir özləri də deyirlər, biz təhribata çəkmək üçün bunu edirik. Bir addımlara əl atıblar, 11 sentyabra yönəlik bu tarix ətrafı başlayıblar. Və film demək də olmaz, əslində sənətə, sənət əsərinə bir həqarət olan bir, belə demək olar ki, dırnaq arası bir filmdə ortalığa çıxardıblar. Sözün ən pis, belə demək olarsa, halında, ən pis formasında bizim inancımız, bizə Peyğəmbərimizə qarşı, dinimizə qarşı həqarətlər olur. Təbii olaraq bunun nəticəsində, bunun qarşılığında müsəlman dünyası ayağa qalxdı. O təfərrüatlardır ki, niyə belə edirlər, niyə edirlər, o ayrı bir mövzudur. Amma fakt olaraq budur ki, bütün müsəlman dünyasının coğrafiyasında, Avropanın, Amerikanın özündə də ümumiyyətlə müsəlmanlar, ümumiyyətlə bir qarşılıqlı insanlar ayaqdadır və narahat olurlar, etirazlarını bildirirlər. Bu beş deyilmiş kimi bu həftədə də biraz da davam olur və Fransada çap olunan jurnallardan biri yenə karikatura, belə demək olarsa, təhribatı başlanır və bugünkü cümə günü müsəlman dünyasının hər yerində kimin necə buna etiraza gücü və imkanları çatırsa, hər kəs ayaqdadır. Və bizim burada olmamız, birgə bu məsələdə konferans keçirməmiz də əslində o müsəlman ümmətinin, İslam ümmətinin o bugünkü haykırtısına, etirazına, o narahatlığına o kiçik də olsa bir damla olaraq qoşulmaqdır. Və bu bir mənəvi terrordur, bu büyümləri ən pik nöqtəsinə çatır. Və hədəf nədir? Hədəf çox sadədir. Hədəf budur ki, müsəlmanları öyrəşdirmək istəyirlər. Çox aydın hədəf var. Müsəlmanları öyrəşdirmək istəyirlər ki, siz dinimizi, inancınızı aşağılayarkən buna dırnaqarası dözümlülüklə qarşılamağı öyrəşiniz. Biraz üstünə gəlirlər, deyirlər ki, biz nə rahatlıqla öz dinimizi, öz inanclarımızı aşağılamışıq, biz necə rahat bu məsələdə adi qarşılayırıq, siz də bəli olun. Siz də arsız olun, siz də təfavvüqsüz olun, siz də laqeyd olun. Və bu kimi, əslində bu müsəlman toplumunun içində olan o sağlam immunitetin, sağlam özünü qorunma, belə demək olarsa, bacarığına yönəlik bir hadisədir. Müsəlman dünyasında içindən təəssüflər olsun ki, bəzi dırnaqarası aydınlar, bəzi dırnaqarası intellektuallar çıxır ki, hə, biz geri öyrəşək bu şeylərə, bu təbiidir. İndi kim öyrəşmək istəyirsə, özü bilər. Amma müsəlman halkları bunu öyrəşmək istəmirlər. Müsəlman toplumları bunu öyrəşmək istəmirlər. Müsəlman toplumları üçün Peyğəmbər, müsəlman toplumları üçün Quran, müsəlman toplumları üçün rəbləri, müsəlman toplumları üçün kitabları, müsəlman toplumları üçün dəyərləri
O kadar azizdi ki, canlarını da feda edebilirler ona göre. Ve bu meselede seçimleri olarsa canlarını feda edemeye kadar hazırdılar. Ve bu növbetçi, hansı dijurlu bir mesele değil ki, biraz daha rahat olsun ve geçsin. Bunlar da devam etsinler peygamberleri, peygamberimizi, peygamberleri, ümumiyen inanca karşı hükümdüler görmeleri. Bu insanları gece yatmaya koymayan, bu insanların narahat edilen bir mevzuya çevirdim artık. Ona göre de aslında bu meselede bir arsızlık, bir abırsızlık, bir tefafutsuzluk, bir layıkiyetlik haline getirmek istiyorlar. Ben bir noktaya sözü bulamazsın. Bugün İslam peygamberine karşı, bugün İslam'a karşı bu dünyada baş verenler Azerbaycan'a ne kadar aitti? Hem halk olarak aitti ve hem de bayrağımızın rengi aşağılan. Bugün Azerbaycan devleti de, Azerbaycan resimleri de, ümumiyen herkes bu meselede itirazını bildirmelidir. Azerbaycan bayrağının bir rengi İslam rengidir. Peygamber aşağılanırsa, Kur'an aşağılanırsa Azerbaycan'ın bayrakları, Azerbaycan'ın bayrağı aşağılanır. Bunu herkes anlamalıdır. Bir namaz kılanın meselesi değil bu. Bir oruç tutanın meselesi değil bu. Bir İslam'ın kaydalarına riayet edilen insanlara ait olan mesele değil. Ve bu günlerde biz Ramil Seferov meselesinde görürüz. Necə bir ümumi toplumun vahid mövqeyi var. Ki bu ermeniler öz teröristlerine necə sahip çıkırlar belə. Bizler bu vəziyyətdə öyrəşdirmək istəyirlər. Bir növ insanlara Azayda Qarabağın itirilməsini də öyrəşdirmək istəyirlər. Dünya çapında görürük ki, nə qədər buna səylər var. Bizim düğünləri, Qarabağ mövzumuzun mahiyyətinə də aidiyyəti var olan məsələdir bu məsələlər. Yəni, bu mahiyyət olaraq, hər mənada düğün İslam'a qarşı olan məsələlər bu Azərbaycan insanını sıradan çıxartmağa həm də yönəlir. Yəni, necə müsəlman ümmətinin o mahiyyətini, o tutumunu sıradan çıxartmağa, kimliyini sıradan çıxartmağa yönəlir, o cümlədən Azərbaycan insanının da kimliyini sıradan çıxmağa yönələn bir məsələdir. Buna görə hər kəs, hər birimiz bu məsələdə öz məsuliyyətlərimizi dərk eləməliyik. Və Allaha şükür deyirik ki, bu məsələ Azərbaycanda da hər bir insanı narahat edir, düşündürür və imkanlar daxilində hər kəs öz narahatlığından azadlarını bildirirlər. Düşünürük, çünki konferans həm də bu fürsətdir, hər biriniz üçün də ki, bu iştirakla o müsəlman ümmətinin narazılığına və haykırtısına da qoşulmuş olarak inşallah. Mediyaya xüsusi olarak təşəkkürümü edirəm, bura gələn mediyaya və bu mövzuda media öz doğma mövzusu kimi yanaşır. Hiss olunur bu, Allah Taala əcrini versin. Allah Taala sizlərin hər birinizi bir müsəlman kimi görsətdiyiniz qeyrətə görə Allah Taala aqibətinizi heyirli eləsin inşallah. Amma bütün bunlar təbii ki, yetərli deyil. Davamlı çalışmalı, davamlı işləməli və əsas məsələ budur ki, müsəlman dünyasında baş verən etirazlar o qədər effektiv olmalıdır ki, o qədər davamlı olmalıdır ki, o qədər bu lazımı qədər təsir göstərməlidir ki, bu işi görənlər görsünlər ki, bunu görməmək onlar üçün daha sərf edir. Və bir məsələdə də aydınlıq var. Bəzən deyirlər ki, bunun Amerika ilə dəhli, bunun Fransa ilə var dəhli. Bu mənəvi terror sizin ölkələrinizin ərazisində baş verir. Zəhmət çəkin, bu mənəvi terroru edən insanları cəzalandırın. Etmirsinizsə, şərik olursunuz bu cinayətlərə. Biraz irəli gedir. Deyirlər, bu özünü ifadə azadlığıdır, bu söz azadlığıdır. Birilərini aşağılama, birilərini həqarət eləmək. Nə vaxtdan özünü ifadə azadlığı olur? Nə vaxtdan tərbiyəsizliyi özünü ifadə olur? Nə vaxtdan insanların ləyaqətini aşağılamaq özünü ifadədir? Nə vaxtdan 1 milyard yarıma yaxın insanın duyğularını aşağılamaq özünü ifadədir? Bu özünü ifadə deyilsə, bu şeytanın özünü ifadədir. Bu insanın Allah-u Teala tərəfindən verilən müqəddəs ləyaqətinin təzahürü olan özünü ifadə deyil. Və bu məsələ görsənir ki, yaxın on illərin, yaxın əsrin ən ciddi mövzusu olacaq. Ən ciddi bir məsələlərindən biri olacaq və müsəlman hər kəs bu məsələdə öz yerini Allah qarşısında, dərgahında vəzifələrini hiss eləməli və inşallah nəticələr də olar.
Bir mesele bizim için aydındı. Bizim için Rabbimiz her şeyden üstündü. Bizim için peygamberimiz her şeyden üstündü. Bizim için masumlarımız, imamlarımız her şeyden üstündü. Bizim için Hanım Fatime-i Zehra sallallahu aleyhi ve sellem her şeyden üstündü. Bizim kimliğimiz, bizim mahiyetimiz bunlarla yoldu. Ve bu manada her neyimiz var bunlara feda etmeye hazır. Yani bu mesaj, bu mövzu tüm bu topkalara, çıkardanlara çatmalıdır ve inşallah müdürlük ki burada mesuliyetli davranış da çok önemlidir. Çok önemlidir ve Allah'tan istiyoruz ki hususen tesirli, efektli ne demiyorlarsa Allah Teala ilahiyet etsin, Müslümanlar hususi yollar tapsın ki tesir edici olsun bu meseleler. Masır teknolojiler var, masır imkanlar var. Yollar aranmalı ki dünya çapında bu itiraz en yüksek seviyede gidip öz yerine çatmalıdır inşallah. Değerli müdürlüğü ki hususen bugün burada olan gençlik bu meselelerde hususen bu son illerde baş verenin neticesinde dünyada yeni bir İslami kimliğiyle gençlik daha da artır, daha da formalaşır. Ya dedik biz bu İslami oyanışa karşı olan bir esninden uzundur. Bu son illerde Müslüman dünyasında insanların özünün kaydışına karşı olan bir meseledir. Ama yanılıkla bu gibi şeylerle biraz da Müslüman toplumlarında o oyanış artacak, biraz da inkişaf edecek ve Gerb toplumlarında vətəndaş cəmiyyəti öz məsuliyyətini dərk edəmək. Həqiqi xristiyanlar, həqiqi yahudilər öz məsuliyyətini dərk edəməlidir. Özləri ayağa qalmalıdır və deməlidir ki, bizi besti biyabır verdiniz, besti bizim toplumlarımızı hücum ünvanına çevirdiniz və bu kimi. Bu olmalıdır və ümid edirik inşallah bunlar hamısı olacaq və o hər birimizin səylərindən aslında bir daha bura gələn və görsənir ki, konferansa maraq nə qədər çoxdur ki, artıq əyləşməyə də yer yoxdur, ayaq üstə durmaq da artıq yer imkanları məhdudlaşır. Bu hələ, inanın ki, çox az müddətdə, qısa müddətdə heç bir saytlara, heç bir müasir texnolojiya müraciət eləmədən bu insanlar sadəcə işidiblər son bir gün ərzində bu tədbirə qatılıblar. Yəni, bu onu göstərir ki, bu nə qədər insanlar üçün önəmlidir və inşallah Allahdan istəyirik hər birimizə xüsusi tövbələr nəsib edir inşallah.